Məşhur Amerikalı aktyor Johnny Crawford 75 yaşında vəfat edib. Bir az xəbər verir ki, onun koronavirustan dünyasını dəyişdiyi bildirilib. Məlumata görə aktyor başqa xəstəlikdən də əziyyət çəkdiyi üçün virusa yoluxandan sonra səhhəti daha da ağırlaşıb. Əməkdar artist Xumar Qədimova keçmişindən söz açıb. Big Az'ın məlumatına görə müğənni özəl verilişində deyib. Keçmişə bağlı insanım. Psixologla söhbət elədim, o mənə dedi ki, bu sənin xarakterindir. Məktəbdə son zəngim olanda hamı gülürdü, sevinirdi, amma mən boğulurdum. İkinci keçid dövrüm ali təhsil aldığım illər idi. Son imtihanım idi, hamı getdim, mən pilləkənlərdə oturdum və düşündüm. Sonra özüm-özümə təsəlli verdim ki, Xumar dur ayağa, həyat davam edir. Nələr çəkdiyimi bir Allah bilir. Bacımın toyunun səhəri hamı gülürdü, mən ağlayırdım. Mən dünənə qayıtmaq istəyirdim. Amma anlaya bilmirdim ki, dünən getdi, geri qayıtmaz.